Hani bir su içine girdim. Merhaba sen de. Dubai'de. Eylül ayındayız. Filmcindeyim. O vaxtların yaxşı zaman var idi. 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 Dilimdə olmayıb mənim yalanlar, təsdiq edər yaşlılarla cavanlar. Yoxdur bizim kətdə bir cür dükanlar, kətdə 5-10 dana dükan var idi. Kətdə 5-10 dana dükan var idi. O vaxtları yaxşı zaman var idi. Axtarı, zaman var. Mən söz üçün eyləmərəm axtarış, mənə ləzzət eləyir bu gözəl anlayış. Şirzad o qədər bizlə edibdir yarış, mənlə ağanı Şirzad edibdir tanış. Özü də ki 19-u yanvar idi. Özü də ki 19-u yanvar idi. O vaxtları yaxşı zaman var. Tərtağı yıllar həc insan kimi, Allah xeyrini qoy verər daimi. Dubaya apardın Hacı İbrahim'i, orada istilik cərəyan var idi. Orada istilik cərəyan var idi. O vaxtların sənə digər əvvət səni, Hacı sağ olsun unutmayayım erkəni. Yaxşı olmuşsan ki tanış edib səni, yoxsa o vaxt xeyli cavan var idi. Yaxşı zaman var idi. Əvvəldə bir qayğımıza qalıblar, hərdən olub qayğımıza qalıblar. Bizim də sözümüzü bəcə alıblar, sonra şəhərə bina salıblar. Hər yerində tinkə dalan var idi. Hər yerində tinkə dalan var idi. O vaxtları yaxşı zaman var idi. O vaxtları yaxşı zaman var idi. Bir-birinin evində hətta qonaq idi. O vaxtı bir-birinə arxa dayaq idi. Siz bizim yaşımızda olanda uşaq idi. Böyüməyimiz üçün həyəcan var idi. Böyüməyimiz üçün həyəcan var idi. O vaxtları yaxşı zaman var idi. Dubay başqa cürdü mən gözümdə. Getdim oranı gördüm balam özümdə. Dubaya apardım mən onu sözümdə. Biraz doğru, biraz yalan var idi. Biraz doğru, biraz yalan var idi. O vaxtları arada vardı bu cür haqqı salamlar. Biri-birinə var hörmət ehtiramlar. Əvvəlsə çox səmimi idi adamlar. Nə bir kələk, nə də ki plan var idi. Nə bir kələk, nə də ki plan var idi. Kalan var idi. O vaxtlar arxasında durur. Ay Hacı sən alverivi qururdun. Yadındadır adında Moskovaya gül də vururdun. O vaxtı alverdə ziyan var idi. O vaxtı alverdə ziyan var idi. Çıraq kimi qamışdın sönmədən. Dubaya gedib yollarını dönmədin. Mən onda bir xeyli pulu görmədim. Əlimdə çamadan var idi. Əlimdə ancaq çamadan var idi. O vaxtların yaxşı zaman var idi. Gəl keçməyək düşmənliyə yatdığa. Hoş gəlibdi gələnlər quşatdığa. Şükür Allaha çıxıbdı razıqdığa. O vaxt nələrə ki qadağan var idi. O vaxt nələrə ki qadağan var idi. O vaxtların yaxşı zaman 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 var idi. O vaxtları yaxşı zaman var idi. O vaxtları yaxşı zaman var idi. Bir vaxt deyicik belədir bu dünya. Hər bir yığıncaqda da vardı məna. Həci çağırmışdı iftara hətta. Süfrəmizdəki bir banan var idi. Süfrəmizdəki bir banan var idi.
O vaxtları yaxşı zaman var idi. Sən bilmə məndən inciyəcəksiz. Meyxananı hələ söyləyəcəksiz. Qoy oruçlu çıxsın çox deyəcəksiz. Var idi iftar Ramazan var idi. Var idi iftar Ramazan var idi. Çəkiləmişəm bu cür ola keftamaq. Biz gəlik hacının yanına olaq qonaq. Gəlik hacının yanına biz olaq qonaq. Niyə yalan danışırsın? Siz üçün qabaq, axıcın başınızda Quran var idi. Sizin axı başınızda Quran var idi. Şükür edin, yoxluğunuz var oldu. Problemin 50-si təkrar oldu. Çoxlarının iç üzü aşkar oldu. Çox daşın altında ilan var idi. Çox daşın altında ilan var idi. Ağa Kərimlə hər sözü düz deyirdik. Elçinlə Kərməni istəyirdik. Məşəd Baba ilə necə söz deyirdik. Ağa Səlimlə bizə də təkan var idi. Ağa Səlimlə bizə də təkan var idi. Ağa da söz deyirdi, zəif deyildi. O vaxt adam da müxtəlif deyildi. Simalar belə müxtəlif deyildi. Əvvəlki iftarlar əyif deyildi. Evdə yemək qazan qazan var idi. Evdə yemək qazan qazan var idi. Ağa Kərim ustaddı gedir izi ilə. Məşədi elçin də tanındı söz ilə. Səhv eləmirəmsə bir də həzi sözü ilə. Bir dənə də yavər şuvalan var idi. Bir dənə də yavər şuvalan var idi. Şəndi söz demək. Həmişə olub mənə övbəsini gözləmək. Yalan deyir nə qazan qazan yemək. İki cibində bir də sıçan var idi. İki cibində vətən sevgisi vətən övladında. Səhvi gördüm ağa sənin ustadında. Ayağa məncə qalıb sənin yadında. Kərimlə aramızda qan var idi. Kərimlə aramızda qan var idi. Nə də inciyirdik. Tərlan şirin meyxana söyləyirdik. Mən demirəm ki, hər gün ət yiyirdik. Ən azı kartoşka soğan var idi. Ən azı kartoşka soğan var idi. Qarım itdədim, balam uçurtdun. Hələ bilmirəm beynəmə. Kərimlə nə olub olarıb unutdum. Heç yadına gəlmir ki, haçan var idi. Heç yadına gəlmir ki, haçan var idi. O vaxtlarım yaxşı zaman var idi. Heç yadına gəlmir, nə haçan var idi. Məsuliyyəti gör necə ustada salır. Lab adamı bu naləyə fəryada salır. Valeh keçən söhbətləri yada salır. Heç o vaxt muti ilə filan var idi. Heç o vaxt muti ilə filan var idi. Yaxşı dövr, yaxşı zaman var idi. Yaxşı dövr. Mənim dostlarım şo olub ortağım. Mən olub bilirsən nədirsən. Gül dərəmdə yaralanıb barmağım. Yarpağın altında tikan var idi. Yarpağın altında tikan var idi. Bunu sən yazmışam sır ortaya. Gün ortalar qalxdı gün gün ortaya. Elşən özlü atma gündən ortaya. Oyanlar yox idi, bu yan var idi. Oyanlar yox idi, bu yan var idi. O vaxtların yaxşı zaman var idi. Mənim sözüm ürəyə güllə ox idi. Biri az idi, digəri isə tox idi. Valeh lirikli atdı heç yox idi. Valeh lirikli sənətdə yox idi. Amma leriklə lənkaran var idi. Amma leriklə lənkaran var idi. Çaldılar get-gedə ablağalar. Ay şanaşlar deyişib havalar. İndi gedir öyrənə qədər davalar. Qədimdə sülh vardı, aman var idi. Qədimdə sülh vardı, aman var idi. Yaxşı dövr, yaxşı zaman var idi. Sənin üçün erkən ox idim həyatda. Bəlkə başın üçün çox idim həyatda. Nə olsun ki, mən yox idim həyatda. Biz var olmamış yaradan var idi. Biz var olmamış yaradan var idi. Yaxşı dövr, yaxşı zaman var idi. Yaxşı dövr, yaxşı zaman var idi. Yaxşı dövr, yaxşı zaman var idi. Əlimlərə bax, gözün yaşlı isteyir. Ummayan heç bunlardan dəstəyir. Bismillahsız basıb yedir hər şeyi. Mən bilən açdığımız yaman var idi. Mən bilən açdığımız yaman var idi. Bu vaxtlarım yaxşı zaman var idi. Bax, o insandı ki, səhv eylədi. Öz səhvi özü əhv eylədi. Sonra da elə öz özünü əhv eylədi. Sağ olsun bu dost.
dostlarım məhv eylədi. Başımda bir xeyli plan var idi. Başımda bir xeyli plan var idi. Aşıqım ki eşqə düşüb yara görə. Özün bilir sən gəlmişik vara görə. Hamısı səbr. Hani səbr eləyib dözdülər iftara görə. Yoxsa ki yolda restoran var idi. Yoxsa ki yolda restoran var idi. O vaxtlar yaxşı zaman var idi. Sağ ol şəhər. Əskərimizdən. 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 Afiyet ver. Mehdi kimi əskərimizdən diye. Mehdi kimi əskərimizdən diye. Mehdi kimi əskərimizdən diye. Gəlin baxın kulaqlarımıza. Kurban olun mən bu kim onlarımıza. Mehdi gəlin bütün çoğunlar. Şaltı kimlerimizdən diye. İnşallah ay her bir gün toyunda biz bu vatan perverimizden diye biz bu vatan perverimizden diye Mehdi kimi eşk oladı sevgilim adı var Mehdi senin kurban olun adı var Mehdi kimi rehberimizden diye Mehdi kimi rehberimizden diye Mehdi belediye ki ad edelim Berbat olan yerleri abad edin Yere yester kardeşi şad edin Ravada gül dertserimizden diye Ravada gül dertserimizden diye Mehdi kelime eskerimizden diye Sen ehde koymuşsun yüzümüzü Ravada gül derfeye gözümüzü Güzele gerey digerimizden diye Güzele gerey digerimizden diye Ülkü kelime eskerimizden diye Sen de daha yıkmıyordum beden için Bülbül ola gidip Biraz əməl dəftərimizdən Biraz əməl dəftərimizdən deyək Mehdi qahim üçün sözü işən deyək Bir-birinə meyxananı tən deyək Burada şirzad var bəda etən deyək Yoxsa nöşün əzbərimizdən deyək Yoxsa nöşün əzbərimizdən deyək Mehdi kimi əskərimizdən deyək Mehdi kimi əskərimizdən deyək Mehdi kimi əskərimizdən deyək Kismet olmasın görüm ben gel ona Yaxşı söz deyinlen mükemmel ona Kim ki dini anlamır evvel ona Gerek ki peygamberimizden diye Gerek ki peygamberimizden diye Mehdi kimi eskerimizden diye Nakese yalvarmayak Zehdeliyek nakese kaynamayak Övgülerin cevabını kaytarmayak Özgesinin eybini aktarmayak Öz xeyrimizden şerimizden diye Öz xeyrimizden şerimizden diye İşlerimiz avcı gelir kılanda İşlerimiz hamsi gelir kılanda Kalmıyordun hiç bu kadar ziyanda İmkanımız o anda o zamanda Adamımız terperimizden diye Adamımız terperimizden diye Mehdi kesmiyor Mehdi peymanları Kabağda dur onun güzel anları Kabağda dur onun güzel anları Dağ tekensi dağ teken yollanları Yusuf Ali Ekberimizden diye Yusuf Ali Ekberimizden diye Bir iki kelime askerimizden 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 diye Ben Şirzad'la çok diyanmışız üz-üze Söz anlayan dur maraq eliyar söze Bir gün o da toy eylesin Çingiz'e Orada dürlü göğherimizden diye Orada dürlü göğherimizden diye Bir iki kelime askerimizden diye Bir iki kelime askerimizden diye Bir iki kelime askerimizden diye Gel bu vatan berberimizden diye El obaya koy gedeler dolmasın Şehit anası ayrılıkla solmasın Arvada benzer kişiler olmasın
Həmişə yenilməz əlimizdən deyək. Həmişə yenilməz əlimizdən deyək. Bir iki kəlmə əsgərim. Danışmaram sənin kimi zəlildən. Gərək deyim küsüb zəmən təlildən. Söhbət düşdü haçan bəhri təbildən. Ələlə balısı yavəri bizdən deyək. Ələlə balısı yavəri bizdən deyək. Ələ keçdi gəlib dövbürə beylağanla. Sən gedəndə bir yana bu yana. Sən gedən zaman o yana bu yana. Apar salam meştağa nərdaranla. Biz də gələk ləşkərimizdən deyək. Biz də gələk ləşkərimizdən deyək. Önə kişi hörmət edən bir mehdi. Vətənə gedib xidmət edən bir mehdi. Vətənə gedib xidmət edən bir mehdi. Bölgə kişi hörmət edən bir mehdi. Bölgə kişi hörmət edən bir mehdi. Alın bizi sözün deyir, huzur bulur başqa yerə, özüm ölüm bulur. Qardaş oğlu görürsən ki, qoturmur. Oh, ayaq üstündə də bax, əməllərinə diqqət edən demək. Əməllərinə diqqət edən demək. Qarabağacan ta sürəcək falkoni, belə oğulun əntiqə olsun sonu. Lazım olsa tapşıracaqdım onu. Belə baxıram diqqət edən bir Mehdi. Belə baxıram diqqət edən bir Mehdi. Boşlamam ki Mehdi də şər olsun. Gərək onun adı dildə əzbər olsun. Gərək onun adı dildə əzbər olsun. Ocum olsun öz ağasına əsgər olsun. İmam zamanı bəyyət edən bir Mehdi. İmam zamanı. Onu həmişə şirin kəlam tanıyıram. Onu həmişə şirin kəlam tanıyıram. Ona halal olsun onu tam tanıyıram. Burada oluş tutmur adam tanıyıram. Əskərlikdə cürət edən bir Mehdi. Əskərlikdə cürət edən bir Mehdi. Söz deyəcəm bizdə bu həm xanayla. Söz deyəcəm bizdə bu həm xanayla. Başımı ağrıdır uşaqam xanayla. Belə baxıram sözüm bu meyxanayla. Çetin toyuna dəvət edən bir Mehdi. Çetin toyuna dəvət edən bir Mehdi. Ziyafet, eyliyet koyar şahillerde ve biz gerek ona hoş eylek niyet. Çünkü bize hoş niyet edendir Mehdi. Çünkü bize hoş niyet edendir Mehdi. Ben yanına soruşmuşam ödünden. Hoşum gelip kardeşimin sözünden. Gözümü salma en oğlunun gözünden. Ütüyleye nifret edendir Mehdi. Ütüyleye nifret edendir Mehdi. Dedin hem kardeşimin kelam var danışmada bugünden. Her insana lezzet edən bir Mehdi. Her insana lezzet edən kimsə tanımır deyərəm harasıdır. İmkan versələr deyərəm harasıdır. Mehdi bizim gözümüzün ağarasıdır. Özümə şəri həm də axun balasıdır. Mövzə edən söhbət edən bir Mehdi. Mövzə edən söhbət edən bir Mehdi. Sən dünənlər esnə ummamışamdan bu vətənlər esnə. Olsun sən üzvə dedi sənlər esnə. Elə bilirdim qeybət edəndir Mehdi. Elə bilirdim qeybət edəndir Mehdi. Bildik başımızın tacı İbrahim'i. Kimsə görməyib acı İbrahim'i. Bu da sevindirir Hacı İbrahim'i. Çünki zirvələr qət edəndir Mehdi. Çünki zirvələr qət edəndir Mehdi. Üzündə, vətən sevgisi parlasın gözündə. Həmişə onun xoş görünəs sözündə. Mehdinin nureti, Mehdinin Mehdi nuru var üzündə. Beyləqanı cənnət edəndir Mehdi. Beyləqanı cənnət edəndir Mehdi. Vətənə həmişə xidmət edəndir. Ağeynə Elşəni toya dəvət edəcək. Sən elə bilmə səni toya dəvət edəcək. O söz verib mənə toya dəvət edəcək. Dediklərini əlbət edən bilmək. Dediklərini əlbət edən bilmək. Sən heç düşmə mənim marağına. Yorğanım hər vaxtı çatır ayağına. At demirsən gəldi gələn qulağına. Hansı sənə ləzzət edən bilmək. Hansı sənə ləzzət edən bilmək. Dediklərini Beyxananı tonuyla. Bilmiyirsə sonra rəvvəli sonu ilə. Əvvələ şirinli gelir onu ilə. Sən ilə münsiyyət edən bu Mehdi. Sən ilə münsiyyət edən bu Mehdi. Böyük hörmət edən bu Mehdi. Böyük kiçikə hörmət edən bu Mehdi. Mən də gəldim əcə ilə dillənməkə. Qoşulmağa sənəti öyrənmək.
Uşağı dəvət edirsiz evlənməyə. Bəlkə Dubaya hicrət edən deməkdir. Bəlkə Dubaya hicrət... Oğlu yerimə salım edinəm para-para. Lazım olsa qazanacaqam bu para. Kimə getirib qoymayacaq ki aşkara. Belə şeyləri qəlbət edən deməkdir. Belə şeyləri qəlbət edən Şirin şirin sohbet eden dün Şirin şirin sohbet eden dün Sağ ol abi. Sağ ol, sağ ol. Allah sağ olsun. Allah da sağ ol. Möminlere oldu kuşur kesmetin. Doğrudan da hele bugünkü hürmetin. Doğrudan da hele bugünkü hürmetin. Mene de bugün yaman heyran eyledi. Mene de bugün yaman heyran eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. İlahi versin bize yoldaşlığı. Paylaşa yer bir kese sirdaşlığı. Belə kişilərlə elə qardaşlığı səxavətlə malını qurban eylədi. Haçan, haçan. Səxavətlə malını qurban eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Ey hacı həmişə meyxanəyə maraq edib. Hələ bu otaqda nə qədər kəf damaq edib. Hələ bu yerdə nə qərtə kəf damaq edib. Bu günəcən o çoxlarını qonaq edib. Bugün bizim üçün də imkan eylədi. Bugün bizim üçün də imkan eylədi. Qardaşımız artıq imkan tuta. Hə. Qayır o kəs dögür onu meydan tuta. Mömin dögür, mömin o dögür ələ nöqsan tuta. Kim nöqsan etmədi, nöqsan eylədi. Kim nöqsan etmədi, nöqsan eylədi. Qardaşımız yaxşı eylan eylədi. Qardaşı öz səhavətin göstərir. Hamıda öz ehtiramın bildirir. Hərəsi növəyə bir qırağdan girir. Nə var desinlər ki meydan eylədi. Nə var desinlər ki meydan eylədi. Özündə zəhd edədin səhnəni. Balaxanı da dolanmısan məhləni. Məştəqədən Hacı Ağa Mirzəni. Caddan Ömər kişini mehman eylədi. Caddan Ömər kişini mehman eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Ay nəsi var ki səndə barışmaz. Öyrənmək üçün bəlkə də çalışmaz. Başqası nəsə eləsə kimsə danışmaz. Ama el ekber eyledi, kan eyledi. Ama el ekber eden de kan eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Kardeşim de sözünü burada atıp duru demek olar alfılarına çapıptı. Üç aylık kardeşim oruç tutuldu. Üst üste yığıldı 90 eyledi. Yığıldı üst üste 90 eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşıların düşmən olmasın canı. Mərd eləyək qalqımızın düşmanı. Gəl qədrin bilək bu Azərbaycanın. Onu babalar Azərbaycan eylədi. Onu babalar Azərbaycan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı. Düşməyindən ay ağa heç vaxt ora. Şirin söhbəti qatmarıq biz şora. Maştağada süz idi süzdən sonra. Gene de her ne eyledi terlan eyledi. Gene de her ne eyledi terlan eyledi. Kardeşimiz yakşı ehsan eyledi. Mene belli oldu eylanın. Sözünden hiç solunmuyor nöksan. Mən qədrini bilirəm Azərbaycan. Neymə gərək kim nə dövran eylədi. Neymə gərək kim nə dövran eylədi. Ələ kibərdə yalnız heç gəlmədi. Final vaxtı şot yazdım bilmədi. Düz şot yazdım hədiyə vermədi. Amir zəni yaman peşman eylədi. Amir zəni yaman peşman eylədi. Qardaşımız yaxşı dövran eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Ay meyxananı hansı mahir bilməz. Hansı şeyli sözün şairi bilməz. Əz İbrahim nəsə edər biri bilməz.
Adam var neynedi, elan eyledi. Adam var neynedi, elan eyledi. El Ekber'i salma gidin sen dara. Sen hara ay ağa, o futbol hara. Bəlkə hədiyə verməyir aşkara, öz yaxşılığını pünhan eylədi. Öz yaxşılığını pünhan eylədi. Çox yazmışam dünənlərin boyuna, əskərmisin siz də baxın boyuna. O gün olsun yıxışıq onun toyuna. Ağam Mirzə yaxşı peyman eylədi. Ağam Mirzə əhdi peyman eylədi. Ağam Mirzə yaxşı ehsan eylədi. Yarışmayıbdı pislər, çıxıbdı stadiona futbolistlər. Biri-birini qırdılar ingilistlər. Ara yerə ziyan müsəlman eylədi. Ara yerə ziyan müsəlman eylədi. Hər kişinin karı deyil tac almaq. Kiçilməklə həmişə olur ucalmaq. Mən nə bilirdim ay hacı qocalmaq. Mənə elə eylədiyini qəlyan eylədi. Mənə elə eylədiyini qəlyan eylədi. Malək baxıb bir sözün düşmün ama. O kişi bu dəqi işləyir reklama. Görərsiz ki asin İnstagrama. Əlinin səhifəsində qan eylədi. Əlinin səhifəsində qan eylədi. Başqa da bunların götür qoyları. Malekdən öndürdü ama boyları. Bir ara yaxın oç olmadı toyları. Yaxşı ki var valehin toyları. Bir ara bekar qaldı idman eylədi. Bir ara bekar qaldı idman eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Onu dediyəm bu. Buyur. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız mənim sözüm gör necə diqqət. Mənim sözüm gör necə hikmət tutur. Ağam Mirzə sözlüdür söhbətlidir. Qədir gecəsi eylə fəzilət tutur. Allah bizə əta Qur'an eylədi. Allah bizə əta Qur'an eylədi. Qardaşımız yaxşı ehsan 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 eylədi. Nə bir kədər çəkək, nə də fikr edək. Laf belə istiğfar edək, zikr edək. Allaha hər vaxtı gərək şükr edək. Məsləhətdü hər nə fərman eylədi. Məsləhətdü hər nə fərman eylədi. Qardaşımız namaz ehsan eylədi. Alan nezə yapmadı. Xəstə idi, atını minib çapmadı. Dərdini on bir dənə loğman tapmadı. Yenəm də Allahım dərman eylədi. Yenəm də Allahım dərman eylədi. Çoxsuna dərman belə yazdırmadı. Çoxsuna dərman belə yazdırmadı. Sağ olanda qəbrini qazdırmadı. Kişi olanları heç nə azdırmadı. Nakişini pul qudurğan eylədi. Nakişini pul qudurğan eylədi. Qardaşımız yaxşı əhsən eylədi. Bari haşna bu hələ harasudur. Ələ bilmə gözümüzün qarasıdır. Bu ələ şeydir, ürəkimizin yarasıdır. Qardaşı qardaşla düşman eylədi. Qardaşı qardaşla düşman eylədi. Sözüm vardı qalmanın ehtiyatda. Var qardaş sən olmayan arahatda. Nakişidə, kişidə vardır əyatda. Hər bir dənə yolla atsan eylədi. Hər bir dənə yolla atsan eylədi. Baxma bu qədər özgəsinin qələtinə. Süz ağanın baxa-baxa məsləhətinə. Ağa ki gəldi bu meyxana sənətinə. Süzü də avara sərgərdan eylədi. Süzü də avara sərgərdan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Bırax mənəm bu günləri nöqsanı. Mənim üçün çox oxuma gələm dastanı. Hacı avarı eləyib anası oğlan. Gənəm də şeytan eylədi. Şeytanın gənə də şeytan eylədi. İstədiyini gənə də şeytan eylədi. İstədiyini gənə də şeytan eylədi. Qürrələnmə ki eləyir səni tayət. Dilə gətirmə eyləyəndə ziyarət. Şeytan da illə eylədi ibadət. Amma sonra gün gəldi üsyan eylədi. Amma sonra gün gəldi üsyan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Qardaşımız yaxşı ehsan eylədi. Nəsib dilini, dodağını çeynədi bəgən.
geldi bizle meyhana söyledi begem. Şeytan üsyan etti neyledi begem. Kuda onu cennetten yan eyledi. Kuda onu cennetten yan eyledi. Kardeşimiz bugün ehsan eyledi. Kardeşimiz ben bugün. Ben de varım bu cür söze söhbete. Nesibe sana bakıp geldim heyrete. Bir adam ki hasret koydu cennete. Allah kimi ki hasret eledi cennete. Demeli cehennemde ünvan eyledi. Demeli cehennemde ünvan eyledi. Ha. Kardeşimiz yaşı ehsan eyledi. Bizim güllerimiz solardı. Güleleme gözlerimiz dolardı. Ay hacı bundan da yaxşı olardı. Hamını devalvasiya program eyledi. Hamını devalvasiya program eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Kardeşimiz yaxşı ehsan eyledi. Ələkbərin başı alovda oxtudu. Ələkbərin başı alovda oxtudu. Mən bilirəm yaman gedib. Kardeşimiz müşahı bandırı. Ama neyledi? Ayacı idman eyledi. Ama neyledi? Ayacı idman eyledi. Kardeşimiz yakşı meydan eyledi. Kardeşimiz yakşı ehsan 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 eyledi. Hele birinde ben diyeceğim nihayet. Hər birində mən deyəcəm nəhayət. Kimdə var ki həcdə olan səxavət. Yaxşı ki açıldı Bakı ticaret. Yetim yesirlər güzaran eylədi. Yetim yesirlər güzaran eylədi. Sən ki yaxşı dövran edən döyürsən. Kimisə ağa peşman olan deyilsən. Gəlib bizə mehman olan deyilsən. Ayağa sən nigaran olan deyilsən. Hər iş üçün nigaran olan deyilsən. Amma səni futbol nigaran eylədi. Amma səni futbol nigaran eylədi. Kardeşimiz bugün ehsan eylədi. Nəfs elə insanı uzan əcdaha. Qızılama dünyada ağıldan baha. Ağılama dünyada qızıldan baha. Hökm elə şeydi məxsusdur Allaha. Öz əziz qulunu sultan eylədi. Əziz qulun Misirə sultan eylədi. Yaxşı meydan eyləsin. Sən də Allah bir gün sultan eyləsin. Sənə tapşırıcam əci müsəlman eyləsin. Necə bayaq qarəni müsəlman eylədi. Qarəni Kardeşimiz yaxşı ehsan eylədi. Həzrəti Yusifdə olubdur vəfa. O bir kəsə valeh verməyib cəfa. Gözəlliyi başına olubdur bəla. Yetdi il öz yerini zindan eylədi. Yetdi il öz yerini zindan eylədi. Kardeşimiz yaxşı ehsan eylədi. Kardeşimiz yaxşı ehsan eylədi. Şala. Sağ ol. Allah razı olsun. Problem var ya burada. İstediğini istedi beni. Yani durun terpen onu. Çıkalı bağlı içeyle. Su buradan çıkma olursun. Su çıkartırdan çıkma olursun. Pis olma sen bana verdiğin suval. Pis olma sen bana verdiğin suval. Pis olma. Gel gör bizim bıraklarımızı. Görmeyeceksin. Hala okşarımızı. Bunu da etmişik hacı iftarımızı. Seher şirin çayla boğal. Ay canım. Şirin çayla boğal pis olmaz. Şirin meyhananı şorladın, sözün girmeyende özünü zorladın. Sözün girmeyende sözü zorladın. Temiz bala neyse katıp körladın. Heç nə qatma son bala bal pis olma. Heç nə qatma son bala bal pis olma. Sen mənə verdin gün su bal pis olma. Sen mənə verdin gün su bal pis olma. Elkenlerde sözlerini söyleyir. Kahanda bilmirəm nə hazırlayır. Balı atan bir dənə sirke körleyir. Olsa səndə əqli kəmal pis olmaz. Olsa səndə əqli kəmal pis olmaz. Mən səninəm gülürəm ki dəvət edəndə yanba gəlirəm ki balı zadı bilmirəm onu bilirəm ki haram yaxşı olmaz halal pis olmaz. Haram yaxşı olmaz halal pis olmaz. Sən mənə verdi gün suval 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 pis olmaz. Hacının olun bugünkü meydanında neler desin bal onun yanında. Bayağı oturmuş ki kim onun yanında? Kim oturmuş ki bayağı bu yanında?
qabağalı, babası xəyal pis olmaz. Maşdağalı, babası xəyal pis olmaz. Elə ki, hörmət edək yaşıva, xeyir dua verək bu dam daşıva. Danışmağın bəla olar başıva. Bəzən eyləsən dili lal pis olmaz. Bəzən eyləsən dili lal pis olmaz. Qazının süpürəsində halal pis olmaz. Bu valihin kunopkasını baskinlən, ofsi kimi sən sözünü püskinlən. Böyüklərə daim qulaq askinlən, dədə babadan qalan misal pis olmaz. Dədə babadan qalan misal pis olmaz. Sən bir... Deyirsən. Kayoğludur çox ehtimal pis olmaz. Sən mənə verdiğin sual pis olmaz. Sən mənə verdiğin sual pis olmaz. Hərdən olur gözlərindən axırsan, şimşək olub səmalarda çaxırsan. Meyxana üçün YouTube-a nöşün baxırsan, öyrənmək üçün YouTube-a nöşün baxırsan. Ondansa eşən kitab al pis olmaz. Ondansa eşən kitab al pis olmaz. Sən mənə verdiğin sual pis olmaz. Sən mənə verdiğin sual pis olmaz. Bilmirəm nə işlə olur məşğulum. Bilmirəm nə işlə olur məşğulum. Bugün bu məclisə olub qəbulum. Laf kitab almağı da çatmıyor pulun. Şirzad da işlədir kanal pis olmaz. Şirzad da işlədir kanal pis olmaz. Yox tazlara, çox az yiyin verin biraz azlara. Ay qardaş, qardaşlıq elə hazlara. Bizim tərəf, bizim kanal pis olmaz. Bizim tərəf, bizim kanal pis olmaz. Başqa kanal. Pul xəric demir, simicdü deyirlər. Pul xəric demir, simicdü deyirlər. Qabağa gedir, biraz bicdü deyirlər. Dalda qalan adama gicdü deyirlər. Hələ adam olsa neytral pis olmaz. Hələ adam olsa neytral pis olmaz. Sən mənə ver, bir gün sual pis olmaz. Mən görürəm, xanətlər qoyları. Gəlir, götür, götür qoyları. Bundan sonra burada edək toyları. Toy eləməyə bu boyda zal pis olmaz. Toy eləməyə bu boyda zal pis olmaz. Sən mənə ver bir gün sual. Daim sözü axtar inən seçkinən. Keçilməyən yerlərdən də keçkinən. Qış gələndə eşən şəhərə keçkinən. Qışda imkan oldu şəhərə keçkinən. Ya gələndə ləşdə qal pis olmaz. Ya gələndə ləşdə qal pis olmaz. Sən mənə ver bir gün sual pis olmaz. Sən mənə ver bir gün sual pis olmaz. Sən mənə ver bir gün sual pis olmaz. Açan ona çatsa məqam var deyər. Elə şeyi erişən paxıl adam var deyər. Qabada qoy ayaq bu dal pis olmaz. Qabada qoy ayaq bu dal pis olmaz. Sol ayağa döşünə döyən var indi. Bizim süfrəmizdə yiyən var indi. Min dənə meyxana deyən var indi. Olsa biraz profesional pis olmaz. Olsa biraz profesional pis olmaz. Sakit olun, söhbət edeyim sizə. Mən nə qədər diqqət edeyim sizə. Gerek ölüm nəsiyyət edeyim sizə. Kişidə papaq adında şal pis olmaz. Kişidə papaq adında şal pis olmaz. Sən qalardın meyxana meydanı. Demək xanəlik çatırsə imkan. Nə qədə canı sağdı Sərqazan xanım. Maafdı vəziyyətdə tural pis olmaz. Maafdı vəziyyətdə tural pis olmaz. Sən mənə verdiyin sual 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 pis olmaz. Arada əsəbləşib söyüş söyürsən. Sən niyə maleh özümə ölürsən. Sən niyə maleh özümə ölürsən. Bu jen afət qədər də döyürsən. Çıxsal efirdə qalma qal pis olmaz. Çıxsal efirdə qalma qal pis olmaz. Olmamaq üçün arıq yiyərik biz. Yeməki bir damcı ilıq yiyərik biz. Bir gün Nurəddin balıq yiyərik biz. Dəniz qırağında kifal pis olmaz. Dəniz kənarında kifal pis olmaz. Sən mənə ver bir gün. O hansı neymətdir isə hamilə qadın. Övladında hüsnü cəmal pis olmaz. Övladında hüsnü cəmal pis olmaz. Ölçün vətən üçün verərəm gülləyə. Var nəsibin ehtiyacı şilləyə. Gəlmə o afətlə kəllə kəlləyə. Qoyarsan almığa xal pis olmaz. Qoyarsan almığa xal pis olmaz. O tərlanası meyvədür sən bilən. O tərlanası meyvədür sən bilən. Bəlkə olub hələ sənlə tən bilən. O heyvədür tərlan hələ mən bilən. Arada isə çayla zoğal pis olmaz. Arada olsa çayla zoğal pis olmaz. Qalmağa saldım. Gözdə yoxluyum bunun istedadı. Mən də bilirdim o meyvənin adını. Süfrədə yoxdursa gedal pis olmaz. Süfrədə yoxdursa. Allah yalnız kesme
işıqat olmaram, Allahdan özgəsinə işıqat olmaram. Mən də sənin sözün üçün mat olmaram, heç kimin yanında saldat olmaram. Adam özü olsun, general biz olmaq. Adam özü olsun, general biz olmaq. Bunlar geldi, girdi bizim meydana. Kurban olun burada olan imkana. Bəs eləyər bu qada oldu meydana. Dalıyacaq da maral, maral. Oynasalar maral, maral. Asılar elə hazırların dayağı deyib. Tərlana baxma, mənki başarıdır. Özünə çortu var. Heyva yoxdur, ay nesil komportu var. Siz içkinən bir ki, bakalım. Siz içkinən bir ki, bakalım. Mənə verdi gün sulan, sən mənə verdi gün sulan, sən mənə verdi gün sulan, pis olmaz. Mənə mübarizin oxşarı el dayarı, mübarizin oxşarı el dayarı. Kimin əlidir ayadı, kimin ayalıdır. Baxma ağa Mirzəyə kənd uşağıdır. Dubaydan gətiribsə mal pis olmaz. Dubaydan gətiribsə mal pis olmaz. Bizim tərəf, bizim kanal pis olmaz. Ağa Mirzə dilimdir, söhbətimdir. Sen de sen uşağındı söyledin. Hele böyle gelmek dubaya. Olsa kulun bir iki kara pis olsa kulun bir iki sohbeti təhlil edince, kimisə arzularına nail edince, heyva sözünü nesibə şamil edince, açıqla son bir dəfə real pis olma, açıqla son söz bir real pis olma. Alehim ve saldığı hay haray, görməmişəm onda meyxana zay. Fərqinə Bakı malıdır, yoxsa Dubaydır. Ümumiyyətlə orijinal pis olmaz. Ümumiyyətlə orijinal pis olmaz. Sən mənə verdiyin o sual pis olmaz. Mənə nəsib kibar mövzunu fırlatmayıb. Sən elə bilmə istədiyinə çatmayıb. Bilmə başı başqa sözlə qatmayıb. Bilmə meydanı söz ilə qatmayıb. Gördüm meyvə sözü elkənə çatmayıb. Bir dənə də tezdən başa sal pis olmaz. Bir dənə də tezdən. İşte gövün çay oldu ya su oldu. Ayağa səni ziblə salan bu oldu. Deyirdi Chelsea Arsenal pis olmaz. Özü bu dünyada hökmdar eləmə. Özü bu dünyada hökmdar eləmə. Məsləhətin dürhəzi təkrar eləmə. Bu nəsibə erkənə etibar eləmə. Amma bu aqsaslı kral pis olmaz. Amma bu aqsaslı kral pis olmaz. Sənin burada mənim taxtım balma mənim. Vaxtım ey. Gələm də fısını yiyəcəyəm. Vaxtım ey. Mən bir də fısını yiyəcəyəm. Vaxtım ey. Gələm bax. Gələn. Gələm də fə Bakıda final. Pis olmaz. Gələm də fə Bakıda final. Sağ olun. Finaldan sonra ne diyeceksin? Bilmem. Bunun ne sevdiğin ha? Finaldan sonra. Allah kabul etsin. Allah can sağlığı versin size. Ben ellerini yumuşağına gelirim. Ben çok kolay. Sağ olun. Allah'a emanet olun.